Allahumma salli ala Muhammad ve ali Muhammad. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Vel aqibatu lit-taqva vel yaqin. Wassalatu wassalamu ala ashrafil anbiya'i vel mursalin. Habibina ve habibi ilahil alamin. Abel Kasım el Mustafa Muhammed. Allah. Ve ala ahli beyti tayyibin tahirin ve la'natullahi ala a'daihim ecmain min al-ana ila yawmi yawmiddin. Rabbi şerah li sadri ve yasir li emri ve hlul ukdeten min lisani yavgahu kavli. Sadakallahul aliyyul azim. Allahumma salli ala Muhammed ve ali Muhammed. Ve accil ferecah. Biz her gün namazda, her gün namazımızda ellerimizi kaldırıp Allah'tan dua edirik. Namazın konusunda Allah'tan istiyoruz, dua edip istiyoruz ki Rabbena atina fid dunya haseneten ve fil ahireti hasene. Ey Rabbimiz, bize dünyada da ahirette de hasenedir. Rabbena atina fid dunya haseneten ve fil ahireti hasene. Hasene yani bize bir savab ver, bize güzelliği ver. Hem dünyada bize güzelliği ver, hem de ahirette bize güzelliği ver. Biz Allah'tan güzelliği istiyoruz. Dünyamızın da abad olması için, ahiretimizin de abad olması için güzelliği istiyoruz. Ki Perverdişara bize güzelliği ver, o güzelliği göster bize. Dünyamızda da göster, ahiretimizde de göster. Biz Allah'tan bunu istiyoruz, Allah da bunu bize gösterir. Allah nişan verir bunu bize. Ya eyyuhellezina amenu estecibu lillahi vel rasuli iza da'akum lima yuhyikum. Allah Kur'an'da der, ey iman getirenler, sizi size hayat veren şeye taraf davet eden zaman Allah ve onun peygamberinin çağrışını kabul edin. Sual oluna bilər ki, biz Allah'tan dua istedik, Allah'tan həsənə istedik, savab istedik. Allah da ayədə deyir ki, ey iman gətirənlər, sizi sizə tərəf həyat verməyə çağıran Allah ki çağırdı, Allah və onun peyğəmbərinin çağırışını qəbul edin və onun çağırışına əməl edin. Allah bizləri peyğəmbərin vasitəsilə gözəlliyə çağırır. Allah Quranda bizi gözəlliyə dəvət edir. Başqa bir ayədə buyurur ki: "Və anzalna ilayka zikra litubayyana lin-nasi fannunzila ilayhim." Deyir ya Peyğəmbər, sənə də bu zikri, bu Qur'anı nazil etdi ki, insanlara onu oxuyub, onları haq yola çəkib, onlara bunu açıqlayasın. Bizim Allahdan həsənə istəməyimiz, savab istəməyimiz Qur'anın iki ayəsi. Allah və Peyğəmbərin çağrışına qəbul edin və Allahın kitabı, sənə nazil etdiyi Qur'anı ki, onlara oxuyasın.
Peygamber bize ne okudu? Peygamber bize ne buyurdu? Biz ne cür həsənə qalınaq ki, Peygamber'e Allah bizim için nazil edir ve Quran gönderdi? Məsələ burada mənasıdır, diqqət eləməli. Peygamber bize neyi buyurub, neyi dəvət edib? Qul, la əsəlukum əleyhi əcrən illəl məvaddəta fil qurba. De, 23 illik risalətim ərzində sizdən yalnız əhl-i beytimə məhəbbət və məvəddət istəyirəm. Məhəbbət və məvəddət. Başqa heç nə istəmirəm. Məhəbbət və məvəddət istəyirəm. Yəni, mənim əhl-i beytimi sevin. Onlara məhəbbət və məvəddət olsun. İndi hamı deyə bilər ki, biz əhl-i beyti sevirik. Hamı hər gün fərəc oxuyur. Hamı hər gün olur gözyaşı dökür. Ya imam zaman hardasan? Niye gelmirsen? Biz imam zamanı o zaman çağırdık ki, kimlerse bize azıqlı sifatla baxır, kalbimizi qıranda, ya hansısa işimiz düz getmeyende, bir gün ruzumuz olmayanda, işte müdür kalbimizi sındıranda, o saat deyir, ya imam zamanı haradasan, gel ədalətsizlik. Burada bir dənə məsələ var ki, Allah deyir ki, məhəbbət və məvəddət. Peygamber əhl-i beyt və məhəbbət və məvəddət istəyir. Məhəbbət bildik ki, dünyaya məhəbbətimiz var, ailəyə məhəbbətimiz var, maşına məhəbbətimiz var, pula məhəbbətimiz var, atıya anıya məhəbbətimiz var, amma zaman gəlir, elə gətirir ki, atanın anan da üstünə adam var ki, çığırır, maşına məhəbbətin var ki, istəyirsən, düşün maşına bir təpikdə vurursan, qapısını da bəs vurursan. Bəs məvəddət nədir ki, Peygamber bir məvəddət istəyirəm sizə əhl-i beytindən? Məvəddət o şeyə deyərlər ki, sevirsən, sevdiğin simasına çevrilirsən. Məvəddət məhəbbətin ən ali dərəcəsidir. Ən ali, əl çatmaq dərəcəsidir. Üzr istəyirəm, bir dənə məsələ deyim. Bir oğlan bir qızı sevir. Leyli Məzlun yalan olub bunun yanında. Qız deyir, bir dənə mənə məhəbbəti sübut eləmək üçün, ispat eləmək üçün. Neynə? Öz ata-anamı bizim qapıya göndər, onun təsdiqini getir. Yəni, sevdiyi mənə neynə təsdiq elə ki, mən səni sevirəm. Peyğəmbər də bizə deyir ki, mən 23 illik risalətim ərzində, əzab əziyyətim ərzində sizdən məhəbbət və məvəddət istəyirəm. Sevin və sevdiğinizin simasına sevirin. Sevin, onun özünüzü simasında görün. Götürək Həzrət-i Əliyədən, biz özümüzü Həzrət-i Əliyə oxşada bilərik. Əsla. Biz özümüzü İmam Həsənə oxşada bilərik. Əsla. Və s. bütün imamlara heç birini oxşada bilmərik. Biz özümüzü İmam Hüseyin'ə oxşada bilərik, yox. İmam Həsən və İmam Hüseyin o şəxsiyyət olublar ki, deyir, bir qoca ərəb idi, dəstəmaz alırdı, iki qardaş gördülər ki, bu qoca kişi səhv alır dəstəmazı. Dedi, qardaş, gedək onun yanında dəstəmaz alaq. Bəlkə bizə baxa, o da düz alar da, biz ona gedib demək, eyib olar ki, ay dayı, ay əmi, dəstəmazı düz almırsan. Gəldilər, dedilər ağacan, biz də dəstəmaz alaq, bax gör, biz düz dəstəmaz alıq ya yox. Bir iki qardaş qollarını cırmadılar, başladılar dəstəmaz almağa. Bu qoca kişi gördü ki, bunlar düz dəstəmaz alır. Dedi, canım sizə fəda olsun. Siz düz dəstəmaz alırsınız, mən səhv dəstəmaz aldım. Bunlar əxlaqı bizə öyrədirlər. Gözəlliyi öyrədirlər. Onlar istəyirlər ki, biz onların yanında olaq. Bir nəfər Mədinədə İmam Sadiq ə.səlamın yanından keçir, salam əleyküm, əleyküm, salam, gəlir oturur ağanın yanında. Deyir, ağa, mən bura həccə gəlmişəm, sizin şiyələrdənəm. Ağa, biraz mənim pulum var, verim sizə. Mədinədə mənim üçün bir ev alın,
Mən sizlə qonşu olaram. Deyir, nə olar, yaxşı. Bu pulu verir ağıya. Bu gedir ziyarətə. Ağa pulu paylayır fəqir füqarıya. Yetmə, yoxsula. Qayıdır, gəlir. Deyir, ağa, aldınız mənim üçün. Deyir, aldım. Deyir, harda dağa gedək göstərin. Deyir, sənə cənnətdə ev aldım. Deyir, ağa, necə? Deyir, sənin verdiyin pulu payladım fəqir füqaraya. Bilirsən mi ki, cənnətdə qonşuların kimdir? Deyir, diyar Rəsulallahın balası. Deyir, Peyğəmbər, Həzrət Əli, Fatimə, Həsən, Hüseyin və biz əhlidir. İndi deyir, de görüm, bizlə qonşu olmağı istəyirsən ya yox? Deyir, ağa, niyə istəmərəm? Kim sizlə qonşu olmaq istəməz? Deyir, istəyirəm. Deyir, razısam mı? Deyir, razıyam. Deyir, ağa, bir şərtlə razıyam. Deyir, nəli şərtim? Deyir, mənə bir dənə yazılı kağız ver ki, qiyamətdə məndən soruşmasınlar sən kimsən, mən kağızı verim, deyim, mənim də sahibim var. Mən öz başına gəlməmişəm bura. Ağa, deyir, yaxşı. Bir dənə kağız yazır, verir buna, vəsiyyət edir ki, mən öləndə qoyarsınız bu kağızı mənim kəfənimə. Qoyarsınız mənim kəfənimə. Qoyurlar bunun kəfənini. Bu oldu nə? İmam qonşusu. Nəyinə? Fəqir füqariyə pul paylamaqla. Biz ola bilərik İmam Sadiqin o dediyi şəxs o cənnətdə qonşu elə deyir ki, birinə 2 manat pul veririk, 2 gün deyirik ki, verəsən, verməyəndən sonra qiyamətdir. Amma İmamlar bizə bu yolu öyrətmir. İmamlar bizə haqqı öyrədir. Ya eyyuhəlləzina amənu ətiyullaha və ətiyur rasul və la tublu əməlahum. Ey iman gətirənlər, Allaha itayət edin. Onun Peyğəmbərinə itayət edin. Və öz xeyir əməllərinizi batil etməyin. İnsan Allaha, Peyğəmbərə itayət etməlidir. Allaha, Peyğəmbərə itayət etməlidir. Yaxşı, ayədə buyurulur ki, öz əməllərinizi, xeyir əməllərinizi batil etməyin. Nəyinə? Bax, Peyğəmbərin bu hədisi ona işarədir. Qala Rasulullah sallallahu aleyhi və alihi və səlləm. Əl-məhdiyu minni əhlə beyt. Həzrət Peyğəmbər buyurur ki, məhdi biz əhl-i beytdəndir. Məhdi biz əhl-i beytdəndir. O əhl-i beytdəndir ki, Allah Quranda deyir. Ələmu ənnallaha yuhyil ar və ədə mavuxa. Bilin ki, həqiqətən də Allah yeri ölümdən sonra dirildəcək. Allah yeri ölümdən sonra dirildəcək. Baxın, qış idi bir neçə ay bundan qabaq. Bütün ağaclar yarpağı tökülmüşdü, ağaclar ölmüşdü. Allah ağacları yenidən canlandırdı, dirildi. Sanmayaq ki, biz də indi yaşayırıq, biz də ölüyük, amma zamanənin imamı zuhr eləyəndə diriləcək. Biz çox şeyi görmürük. Görürüksə üstündən keçirik, bizə sərf eləmir. Niyə? Desək, bizə cəza verərlər. O qədər ki, imam zamanı səsləyənlər var. Haradasan? Tərəc oxuyub Allahumma kun livəlliqa l-Hüccət ibn-i l-Həsən, Allahım Hüccət ibn-i l-Həsənin zuhurun tezləşdir deyənlər var. Onlar onu bax bura qədər deyirlər. Çünki istəmirlər bəzlər ki, imam zaman gəlsin, imam zaman gəlsə haqq olacaq, ədalət olacaq, ədalətdən kənara çıxmaq olmayacaq, 5 mərtəbə villa dikmək olmayacaq, 150 minli, 200 minli maşınları minmək olmayacaq. Hamı eyni səviyyədə yaşayacaq.
hamının evində eyni səviyyədə həyat sürəcək, davam eləyəcək. Alimlərdən biri deyir ki, İmam zaman gəlib bizim qəlbimizin qapısının ağzındadır. Hər gün bir neçə dəfə qapını döyür. Biz ona qapaça bilmirik. Biz ona qapaça bilmirik. Əgər biz İmam zamana qapa aça bilsək, hər şey düzələcək. Bütün işlərimiz yoluna gedəcək. Biz İmam zamana niyə qapaça bilmirik? Niyə? Bunu özümüzə sual verək. İntizar ol, fərəc. Hər gün bu intizardır yox. Fərəcin intizarındır, yuxardasın, gəlsin. Yaxşı, birinə sual verək. İmam zaman ağa, çıxdım buradan, gəldi. Çıxdı qabağıma, qarşıma, salam əleyküm, əleykə səlam. Öptün əlindən, əyağından. Ağa, qurban olum sənə, hardasan? Niyə gəlmirdin? Niyə bizim gözlərimizi yolda qoydu? Ağa, buyur, qurban olum, gedək bizim evimizə. Ağa, bir dənə sual eləyəcək. Kəlbəla, bir dənə sual eləyəcək. Evində halaldan yeməyə bir tikən nəyinsə varmı ki, mən sizə gedim? Biz imam zamanın qarşısında başımızı aşağı dikib, evimizdə halal bir şey tapıb, ağanın qarşısına qoya bilməyəcəksə, biz niyə hər gün ağanın zuhurunu gözləyirik? Biz niyə gözləyirik ki, ağa gəlsin? Gərək bizim özümüzü əvvəl düzəldək. Ağa gələcək, bizi düzəldəcək. Zamanə düzələcək. Haqq ədalət olacaq. Nə olar ki, ağa gəlməmiş o haqq ədaləti bərpa edəcək? O gələcək, hər şey yoluna qoyulacaq. Hər şey öz işində gedəcək. Məsidlər abad olacaq, lazımsızlar söküləcək. Ağa gəlməmiş özümüzü düzəldəkdə. İmam zaman ağa, Seyyid İbn-i Tavuz eşitmişsiniz, Əlluhun kitabının müəllifi. Ən mötəbər sənətli kitab yazanlardan, əsər yazanlardan biri Seyyid İbn-i Tavuzdur ki, İmam Hüseyn haqqında mötəbər bir kitab yazır ki, minbərlərdən bütün vaizlər ondan Kərbəla vaqiyəsindən sitat gətirir. İmam zamanla vasitəsiz görüşənlərdən olub. İmam zaman ağa bilirsiniz, Seyyid İbn-i Tavusa nə deyib? Deyib, ey Seyyid. Seyyid, çatdır şiyələrimə. Çatdır şiyələrimə ki, cibindən birinin bir dirhəm düşüb itəndə, qapısından bir şey itəndə, evindən bir şey itəndə, hər yerdə onu axtarırlar. Bütün qonum qonşuda, bütün məmləkətdə onu axtarırlar. Siz niyə məni axtarmırlar? O itirdikləri əşya qədər məni axtarsalar, məni taparlar. İtirdikləri əşya qədər məni axtarsalar, taparlar. Axı, axtarmırıq. Axtarmıram. Qala Rasulullah sallallahu aleyhi və alihi və salləm. Allahumma salli ala Muhammed və ali Muhammed. La yabqa ala zəhril az bəytu mədarin və la vabrin illə Adxalullahi qalmatal əsləm. Həzrəti Peyğəmbərdəndir. Buyurur ki, yer üzündə daşdan və palçıqdan tikilən elə bir ev, yundan və kürkdən hazırlanan elə bir xeymə tapılmayacaq ki, Allah Taala İslamın səsini oradan çıxartmamış, o evə salmamış olsun. Buna vaxt olacaq. İntizarul fərac əfzalül ibadət. Zuhurun intizarında olmaq ən gözəl ibadətdir.
Ağa Resulullah buyurur ki, Allah bütün eve, bütün xeymiye İslam'ın səsini salacak, İslam'ı o eve daxil edəcək. Ne var? İmam Zaman Ağa zuhur edəcək. Bax, mən çox danışmayacağım, dolar ki, görərəm sizi. İmam Zamanın zuhurundan ötürü biz neyinə məlik?